Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli körmeler. İstiklal gündelik haberler programımızı görüşenlerine karşı alımız. Ben Abdullah Yılgun. Programımızda vatanımız Şarkı Türkistan ve Dünya gün tertifindeki en muhim haberlerine huzuruna sunumuz. Kınav istiklalar ekranımız olsun. Xitay irqi qırğınçılıq məsələsində yeni bir qism dövlətlərini aldaşqa urundu. Xitay Şərqi Türkistanda icra qılıb kilovatqan irqi qırğınçılıq cinayəti məsələsində yeni bir qism dövlətlərinin gözünü buyaşqa urundu. Xitay təşviqat orqanı atalmış Şinjan gəzitinin xəbər qılışça, atalmış Uyğur Avtonom rayonluq partiya komitetinin sekretari Ma Shengrui, Qorça rəis Erkin Tuniyaz 9-cı sentyabr düşdən kən Ürümçidə İordaniya, Bosniya, Gris-Sigovina, Mali, Laos, Maldivi, Solomon taqım arallarının Xitayda turuşluq elçileri, vəkilləri, ömükidikilər bilən görüşkən. Maşınırı görüşdə, Amerika qatarlıq qarib dövlətlərdəki bəzi küşlərinin Şincanğa buxtan çaplışı və qara sürküşünün paket asası yox. Hər qaysi elçilər buxtımqı ekskursiya ziyarətdə Şincanın iqtisad, cəmiyyət tərəqiyyatı, millət, din, cəmiyyət idarə qiliş, kişilik hüquq kapaliti qatarlıq cəhətlərdəki əhvallarını nəx meydanda iqlidi də bilcilğən. Xəbərda elçilərinin buxtımqı ziyarətdə cəmiyyətinin inaq muqim ikəlikini, iqtisadının gülünüb tərəqi qılğalıqını, xəliqnin xatırıcam yaşab xuşal xoram işləvatqalıqını, körgəlikini etqalıqı dəvə qılınğan. Yeni bir xəbərdə bolsa, Əngiliyə, Fransiya, Germaniya, İtaliya, İspaniya, Şivisariya, Avustriya qatarıq Avropa dövlətlərinin kəlgən 60-qı yıqın səyahət sodigirinin yıqında Şərqi Türkistanı ziyarət qılğalıqı, 9-cı sentabr Maşınruy bilən Erkin Tuniyazın Ürümçədə Dünya Səyahət Təşkilatının səyahət mütəxəssisi Mari Pier Modi və alaqadar səyahət sodigərləri vəkilləri bilən görüşkənliki, uçuruşda Avropa dövlətlərinin atalmış Uyğur Avtonom rayon bilən bolğan mədəniyyət səyahəti həmkarlığını küçəytiş toğrusunda fikir almaşdırğanlıqı qeyd qılınğan. Xitay yaxınqı yıllardan bu yan gayet zor xıracat acırtıp, sayahat orullarını təsis qılğan bulup, çeklik orullarını körgən ziyaretçiler, sayahatçiler Şərqi Türkistanın növetdiki içinişliq əhvalını bilelmeyle kalmasın, Xitayının yalğan təşviqatını anladı. Türlük ziyaret öməkləri Xitayının yalğan təşviqatıqa işendi ya ki masajdı. Albuki Xitayının Şərqi Türkistanındaki sistemilik irqi qırğınçılıq cinayeti izcil devam etmişotgan bulup, dini bastırış, ceza lagırga kən külümlü qamaş, mecburi emgeki siliş, sürgün kılış, toğut çekiləş, üsmürlerini ailesinden ayırıp mecburi asimilasiya kılış qatarlıq sansızlığan ve şiyana cinayetlerini izcil icra kılıp gelmekte. Hindistan Xitay pulat məhsulatlarının bicini üstürüş buyruğu düşürdü. Hindistan hükümeti Xitay ve Vietnam'ın bazı polat məhsulatlarının bicini 12%'den 30%'e üstürüş haqqıda buyruq düşürdü. Amerika Avazı'nın 13. sentabr xəbər qılışça, Hindistan Maliyyə Ministerliği Xitay ve Vietnam'ın bazı polat məhsulatlarına 12%'den 30%'e import bici quyuş buyruqını düşürgen bulup, bunundaki məqsəd öz dövlətinin karxanlarını qoğdaş ve onlarına tərəqqi qıldırış ikən. Bu buyruq 13 sentabr elan qılınğan bulup, Hindistan Maliyyə Ministerliği kelgüsü 5 yıl içində dünyadaki en çoğun polat işləp çıxarğıçılardan bolğan Xitay ve Vietnam'ın Hindistan'a eksport qıldığan datlaşmaz polat turbalarına baş koyduğanlıqını bildirgen. 2020 yılı talaş tartış buluvatkan Himalaya çigrasıda Hindistan bilan Xitay əskerleri arasında iğir tokunuş yüzbergenden buyan, dünyadaki nüfusu en köp işki iqtisadi gevde uttursidiki münasibet davamlıq ciddiçilikini saxlap gelmekte. Bundan bir vaziyette Hindistan hükümeti Xitayının bixatari xavipinin aldığını ilişi için Xitay məbliğige bolğan təşürüşünü küçəytken ve bazı çoğun türlerini toxtatkan. Hindistan Taşqi İşler Ministri Subrahmaniyam Jayshankar Seyşembe kündeki sözü de Hindistan hükümetinin Xitay bilen devam kılavatkan suadlarını toxtatmağalıqını, lekin bu yerdeki mesele Xitayının qaysi sahalarda ve qandaş şartlar aslında suada kılavatkanlıqı ikirlikini bildirgen. Ama bu vaxta təfsili düşünce vermegen. Bu yıl 8-ci ayda Hindistan hükümeti Vietnam'dan Hindistan'a eksport kılgan bazı polat məhsulatlarını tökme kılıp satışa karşı təşürgeydi. Xitay tokluq avtomobil şirketlerden Türkiye ve Hindistan'a məbləğ salmasını tələb kılgan. Xitay avtomobil şirketleri ceza xarakterlik bajdan saqlanış üçün dünyanın her qaysi caylarında zavod quruvatqan bir mezgilde, Xitay rejimi avtomobil işlep çıxarğıcı şirketlerden ilgar texnikilerini amalba Xitay içide saqlaşını, Hindistan Türkiye'ye oxşay dövlətlərge məbləğ silişdən saqlanışını qatıq təkidligen.
Bloomberg agentligining 13-sentabr uchur manbalaridan naql keltirib xabar qilishicha, Xitoy savdo ministrligi yerlik avtomobil shirkatlarini chet eldagi zavodlarga parcha avtomobil zapchastlarini eksport qilishga chaqirgan. Bunodagi maqsad muhim uskunalarni Xitoy ichida ishlab chiqarib, undan boshqa davlatlarga o'tib qurashtirish, bu orqali texnikalarni saqlab qolish ekan. Amerika ovozining aloqador xabarida bu ahvoldan xabardor kishilarning aytishicha, Xitoy savdo ministrligi bu yil 7 oyda 10 necha avtomobil ishlab chiqarish shirkatlarining mas'ullari bilan yig'in ichib, ularni Hindistonda avtomobilga munosabatli har qanday mablag' solmaslik kerakligini ta'kidlagan. Bundan boshqa Turkiyaga mablag' solmoqchi bo'lgan mashina shirkatlarining oldi bilan sanoat va uchur ministrligi shundaylar Xitoyning Turkiyadagi elchixonasiga oldin ma'lum qilishi kerakligini bildirgan. Xabarda aytilishicha, bu Xitoyning to'qliq avtomobil texnikasini qug'dash va nazorat xavfini to'ltish uchun qo'llangan yana bir tadbir ekan. Xitoy savdo ministrligining ko'rsatmasi bo'yicha avtomobil ishlab chiqarishdagi muhim ish bosqichlari Xitoyda tamomlanishi kerak ekan. U yana mashina zavodlarining xalqaralashish tirishchiligiga foydasiz bo'lishi mumkin bo'lib, mazkur Xitoy shirkatlari keskin raqobat va ichki bozor savdosining ojizlash ta'sirini yengish uchun yangi xaridorlarni izlamoqda ekan. Xabarda bildirilishicha, Xitoyning bu tadbiri Xitoy avtomobil shirkatlarini jalb qilayotgan Yevropa davlatlariga zarba berishi mumkin bo'lib, bu davlatlar Xitoy avtomobil shirkatlarining davlatida xizmat fursati yaratib, yerlik iqtisodni ilgari surishni umid qildi ekan. Jumladan, Biyada shirkatimi Turkiyada zavod qurishni planlayotgan bo'lib, yillik ishlab chiqarish miqdorining 150 ming bo'lishi va 5 ming kishining ishga o'rinlashtirilishi mo'ljallangan. Xitoy savdo ministrligi yig'inda Xitoy avtomobil zavodlarini zavod qurishga taklif qilgan davlatlarning odatda Xitoydan kelgan mashinalarga savdo to'salg'usi o'rnatgan yoki o'rnatishni o'ylashayotgan davlatlar ekanligini ko'rsatgan. Ahvoldan xabardor kishilarning aytishicha, Xitoy amaldorlari yig'inga qatnashuvchilarga avtomobil ishlab chiqaruvchilarning qarg'ulacha yuzlanishga egishib ketmasligi yoki chet el hukumatlarining mablag' silish taklifiga ishonmasligi kerakligini aytgan. Hamas Baydenning planiga asosan urush to'xtatishga tayyormiz dedi. Falastin qarshilik ko'rsatish sherikti Hamas Amerika prezidenti Joe Baydenning 31 may e'lon qilgan planiga asosan urush to'xtatishga tayyor ekanligini va bu planga har qanday yangi shartni qo'shishni rad qildiganligini bildirdi. Turkiya ovoz radiosi xabarida qayd qilinishicha, Hamas e'lon qilgan yozma bayonotda Xalil al-Hayya boshchiligidagi Hamas vakillar umumining Qatar bosh ministri, qo'shimcha tashqi ishlar ministri Shayx Muhammad bin Abdurrahman al-Sani va Misr axborot organining mas'uli Abbas Kamil bilan Qatarning poytaxti Dohada ko'rishganligi ta'kidlangan va Amerika prezidenti Joe Baydenning 5 oyning 31 kuni e'lon qilgan plani Birlashgan Davlatlar tashkiloti xavfsizlik kengashining 2735 nomerli qarori va 2 iyuldagisini o'z ichiga olgan kelishimlarga asosan darhol urush to'xtatishga tayyormiz deyilgan. Bayonotda yana taraflarning Biden e'lon qilgan urush to'xtatish planiga yangi shart qo'shishni rad qilamiz. Murassachilarning G'azzada urush to'xtatish, asir almashtirish va Isroil armiyasining rayondan chekinishiga kafolatlik qilish yo'lida ko'rsatayotgan tirishchiliklari nihoyat zo'r ahamiyatga ega deganlar qayd qilingan. Amerika prezidenti Joe Biden 31 may Isroilning 3 bosqichdan tarkib topgan yangi urush to'xtatish taklifini o'tirg'a qo'yganligini bildirgan edi. Isroiliya bosh ministri Benjamin Netanyahu bo'lsa, Amerika prezidenti Biden e'lon qilgan urush to'xtatish planining Isroilning planiga o'xshamaydiganligini ilgari surib, bu planga yangi shartlarni qo'shishni talab qilgan edi. U yana Isroilning G'azzani ikkiga ayiradigan Netzarim koridori, G'azza rayoni va Misr chegarasidagi Philadelphia koridoridan sirt yana Rafah chegara eg'izligi ishg'olitining davomlashishini talab qilgan edi. Hurmatli ko'rganlar, shuna qilib bugungi xabarlarimiz mushoyada oxirlashdi. Inshaalloh, ertangi programimizda ko'rishguncha omon bo'lgaysizlar. Assalomu alaykum va rahmatulloh.